Eşkin Bey, salam. Hoş geldiniz. Necəsən qardaşım? Buyurun. Ev də mənim daimə məxsusdur. Daim burada yaşamayıb, mənə hava eləyib. Allah ömür versin. Çox sağ olun. Hal-hazırda burada yəni ki, bütün cavabdehliyi mən daşıyıram. Gözəl şərait yaradıb. Bəli, dediyim kimi, cənnət bağı. Yəni hər bir şey evin yaşıllığı görürsünüz. 30 sotun içindədir. Həyat tamamilə yaşıllıq içindədir. Mən burada hər bir yəni meyvə ağaclarımızdan var. Sol tərəfdə dekorativ ağaçlarımızdır. Bu yol saunaya və baseniyə gedişdi. Gedişdi. Bu yol isə birbaşa evə gedişdi. Dediyim kimi bu da mühafizəçi evidir. İki otaq, hamam, tuvalet içində. Bəli. Hər bir şəraiti var. Hər bir şəraitə məxsus olan bir evdir. Buyurun gəlin elə buradan sizə başlayayım. Nə gözəl. Son mənim həyətdə mangal zanamız var burada. Bəli. 30 kişi üçün, yəni nəzər tutulur. Bizim letni, yəni yay üçün nəzərdə tutulmuş mətbəximiz buradadır. Mətbəximizin hər bir şəraiti var. Buyurun. Bəli. Gözəl. Bu muşmal ağaclarıdır. Hər biri də çox belə ürəyiniz istəyəndə bol-bol meyvə gətirir. Çox. Yapon əzgilidir. Bəli, bəli, yapon əzgilidir. Bəli. Yəni biri orada, üçü də buradadır. Hamısı da meyvə verəndir. Bu nədir belə? Bu təndirdir. Təndirdir, tam işləkdir. Yəni istifadə edirik də özümüz. Bəli. Buyurun. Həyətdə güllər, çiçəklər, hamısı vaxt-vaxtına qonluq olunur. Vaxt-vaxtına baxılır. Bura qonaqlar üçün nəzərdə tutulmuş pesitkamızdır. Gördüyünüz kimi, yəni güllərlə bütün ətrafı güllərlə bürünüb. Gözəl. ...20 nəfər, yəni burada qonağı qarşılamaq olur. 20 nəfər yox, daha çox. Daha çox, yəni biz 20 nəfərdə, yəni ki, rahatsızlığa görə 20 nəfər nəzər tutmuşuq. Ələvə qonağı yəni ki, artırmaq olur, amma sadəcə 20 nəfər üçün tam rahat. 20 üçün tam rahat. Bəli, çünki burada da yer var. Bəli, 20 nəfər üçün tam rahatdır. Bəli. Orası saunamızdır, buyurun gedək saunamızı göstərim sizə. Basenamızı göstərim sizə. Ay maşallah. Yəni hal-hazırda burada yaşanılmadığı üçün basenəni istifadə eləmirik. Yəni ki, təmizlənib, bu vəziyyətdə qalıb. Tam işləkdir.
Yani her şey işlekli. Daşma hovuzdur. Bəli, bəli, daşma hovuzdur. Motor panası buradadır. İçeridədir. Yeraltı, burada. Yani bəli. Yeraltı buradadır. Ehtiyat su buradadır. Təmizləmək üçün. Eşkin bəy, bu ağaclar neçə yaş olar? Bu ağaclar ev tikilib 2014-cü ildə. Bəli. 2014-cü ildə əkilən ağaclarımızdır. Birbaşa ev tikiliş gedə-gedə bu ağaclar dəkilibdir. Haradasa 10 ilin ağaclarıdır. Cavan ağaclarımız da var yəni. Cavan ağaclarımız da var. Nə gözəl görsən. Cavan ağaclarımız da var. Möhtəşəm. Bəli. Bu sahanamızdır. Buyurun keçin baxın. Buyurun, buyurun. Gəlin. Bu sahanamızın girişidir. Barıdır. İstirahat eləmək üçün oturduq yerlərimizdir. Ha, bu elə bir zaldır. Bəli, bəli, zaldır. İstirahat otağı. Yəni dediyim kimi, yəni bu sahanın yaşayış olmaq üçün istifadə olunmur. Bəli. Ha, yəni burası sahanın özüdür. Burası sahanadır. Bəli. Orası sanitar qovşağı. Bəli, bura hamamıdır. Bura nədir? Burada otaqlarıdır. Yəni hamısı yəni istifadə olunmaq üçün belə yəni beşlər yığmışıq, amma tam işlətdiyi yəni istifadə edilir. Buranın təbiəti çox gözəldir. Bəli, havası çox təmizdir, gözəl havası var. Dənizə çox yaxındır, 2 km məsafə aramız var dənizlə. Eşkin bəy, burada bəli. Xüsusi dizayner tutulub. Bəli, bəli, bəli. Hiss olunur. Yəni ki, hovuz tamamilə yəni ki, gözəl. Təmizliyi hər zaman vaxt-vaxtında olub. Sadəcə olaraq indi istifadələr bir yaşanılır, yox yaşanmır deyə istifadə olunmur. Masinanın özündə böyüklüyünü görürsünüz mən. Bəli. Əziz dinləyicilər, hovuzdan çimənlər üçün necə də gözəl mənzərə açılır burdan. Gözəl. Özünüz də görürsünüz ki, tamamilə, yəni hər bir girişə, çıxışa bütün tamamilə bu həmişə yaşıllıq olan bitkidən əkmişik. Bəli. Yəni, dəhlizin, bütün dəhlizin ümumiyyətlə ətrafı hər tərəfdə yəni bu yaşıllıq mövcuddur. Sizə dediyim kimi bu... Bura evin giriş hissəsi. Bəli, bu evin girişi bir hissəsi buradandır. Bəli. Bir hissəsi bir dərdə oradan yəni evə giriş var. Aydındır. Bu xan ağaclardır, bilirsiniz də. Ha, buradan bir dənə də belə bir yaşıl dəhliz var. Bəli, yəni burada oturmaq nəticəsə deyəm. Yəni buradan oturmaq, istirahat eləmək nəticəsə deyəm. Əla. Yəni burada istirahat eləmək, nəticəsə deyəm. Yəni mən özümdən deyirəm ki, mən burada istəyirəm, bütün stresimi atıram. Elə deyəm. Gördüyünüz kimi, yəni burada həqiqətən istirahat eləməyən başqadır. Buranın da tam başqa havası var. Sərinliyi, möhtəşəm. Ağacların və verdiyi təmiz hava tamamilə gözəldir. Bir dənə baxın da, bu gözəlliyə baxın, bu ağacın gözəlliyinə. Yəni bu ağaca əl dəyilmir, bunun özü yəni bu cür olur. Bunu heç bir şey eləməmişik. Bəli, bəli. Özü bu cür gözəl vəzifə olur. Uşaq üçün yerlənsək ki, məsəl üçün onu eləmişik, uşaqlar yerlənsin burada. Bütün ətrafda da bu yol ağacları mövcuddur. Təzə ağaclar da var, cavan ağaclar da var, köhnə ağaclar da var. Özün bilirsiniz də bu ağac hal-hazırda böyümə dövründədir. Bəli. Gec-gecə böyüyəcək inşallah. Gözəl. Buyurun. Gördüyünüz kimi bütün yəni havanın özünüz bir dənə havanın sərinliyini hiss edirsiniz. Çox, çox. Havanın təmizliyini hiss edirsiniz. Birbaşa buradan bir dəhliz var. Əla. Bura girmək və ətrafdan fırlanıb birbaşa bax belə lift nöqtəmizə getmək olur. Burada dekorativ ağaclardır. Bəli, burada ancaq dekorativ ağaclardır. Burada meyvə ağacları yoxdur. Meyvə ağacları o bir tərəfdə. İnşallah sizə oranı göstərəcəm. Bəli. Gördüyünüz kimi həyət gözəl, ancaq həyət yaşılır, yəni cənnət. Dediyim ki, sizə dediyim ki, bəli, bəli, ancaq bəli. Cənnət və yemək olar ki, həqiqətən cənnət. İnsanın ruhu sakitləşir. Tamamilə doğrudur. Həm havası gözəldir, insan mənim, sizə dediyim ki, həm havası gözəldir, həm sakitçilik yerdir. Yəni, ətrafda heç bir narahatçılıq ola bilməz, ətrafda heç bir səs-küy ola bilməz. Ətrafda nə bilim, nəsə bir, heç bir şey. Çox gözəl, çox sakitçilik, rahatçılıq, əsl ailə bağıdır. Yəni, özünüz də görürsünüz, inşallah izləyəcəyiz də görəcək ki, yəni bu həqiqətən dediyim kimi var. Bəli, izləyicilərin çox i̇nşallah, xoşuna gələcək. İnşallah, qiymət verəcəklər ki, həqiqətən, yəni ki, bağda gözəllik var, rahatçılıq var. Əlbəttə. İnsan ruhu rahatlaşır burada. Çox. Buyurun, gəlin. Bu evin arxasından bir dənə çıxış var. Bir dənə çıxış var ora. Olar hələlik biz bağı göstərək. Buyurun, buyurun, bağı göstərək. İnşallah axırda sizə göstərərəm.
görürsünüz, dediğim gibi bütün həyət yaşıllıq. Bəli. Həyət yaşıllıq. Maşın elə bir ki, dərvazadan girəndə, gəlib burada saxlayır da. Maşın üçün xüsusi qaraj yeri var? Xeyr, maşın üçün xüsusi qaraj yeri yoxdur. Amma əgər istəsəz, məsəl üçün, eləmək olar. Evin altında yəni üçün yer salmaq olar. Yəni evin podvallıdır. Mümkündür. Bəli, mümkündür. İstə eləmək olar. Bəli. Biz yəni ki, istəməmişik, bu cür eləmişik. Həyətdə maşın saxlamağa, maşında 4 dənə maşın həyətdə saxlamaq olur. İkisi burada, ikisi burada. Əla. Sol tərəf Bura bağdır. Bəli, bura bağdır. Meyvə ağaçlarımızdır. Hər biri də meyvə verir. Hər biri. Hər biri də meyvə verir. Bax, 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 görürsünüz. Bu qoz ağacıdır. Qoz ağacıdır. Alma ağacıdır. Hər birini sizə görsə meyvəsi var. Bu şəftəliyə oxşayır. Bəli, bu şəftəlidir. Da. Əriyə ağaçlarımız çox gözəl əriyə. Hamısı da ki, Hüseyin müəllim, hamısı da yəni ki, bu heyvadır. Bəli, o heyvadır. Hamısı da yəni seçilmiş ağaclardır. Hamısı da meyvə verən ağaclardır. Yəni ki, burada belə deyim də sizə cır ağaç yoxdur. Hamısı calaq olmuş ağaclardır. Hamısı da görsünüz, hal-hazırda görsünüz, meyvə var üstündə. Buyurun, baxın, baxın, hamısı üstündə meyvə var. Gilasdır? Yox, bu gilasdır. Bu gilasdır. Vişnə budur, Samən. Bu vişnə budur. Bəli. Öküz ürəyi deyirik biz, bilməm, indi necə deyilir o? Bu olmalı, çox böyük, öküz ürəyi deyirlər. Əzgi. Bəli, bəli. Hamısı da görsünüz, yəni meyvələr var. Bu əriyə ağacıdır. Bu əriyə ağacıdır. Ağ ərikdir, çox böyük, belə qəşəy əriyə ağacıdır. Yəni biz ərikdir, əncildir, nə bilim bu alma. Almadır. Şey, mürəbbəni yəni biz özümüz hazırlayırıq burdan bu meyvələrdən. Bəli. Yəni kənardan almaqdır, bizdə yox yoxdur, hamısı var. Gətirir. Bəli, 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 hamısı, hamısı. Bir də görürsüz saladırda üstündə də var. Əriyə ağaclarımız çoxdur. 5 dənə əriyə ağacıdır, hamısı ağ ərikdir, böyüklərdir. Bu armud ağacıdır. Armud ağacıdır, bəli. Bu armud ağacıdır. Bu da bir ağacıdır. Bu heyvadır. Narlarımız da seçmə narlardır. Hər cür narı var. Şirin nar da var, turşu nar da var. Qəşəng. Sözü böyük narlardır. Bunlara xüsusi, yəni qulluq olunur bu narlara. Vaxt-vaxtına sulanır, vaxt-vaxtına dərmanlar vurulur. Sağ ol müəllim, buyurun gəlin. Sağ ol, bu da özümüz üçün, yəni ailə üçün tutmuş tutduğumuz pestikadır. Çox gözəl. Gördünüz bu qara tutdu. Bu qara tutdu. O biri ağ tutdu. 2 dənə tutdu həyətdə. Biri qara tutdu. Bu qara tutdu, biri ağ tutdu. Çox böyük, yəni bu da calaq olunmuş ağaclardır. Yəni ümumiyyətlə Samam həyətdə heç bir cır ağaç yoxdur. Hamısı calaq olunmuşdur. Hamısı da xüsusi olaraq bağban gəlib qulluğunu vaxtı-vaxtında eləyir. Hamısı yəni ki meyvə gətirəndir. Yəni ki görürsüz də hal-hazırda hər birində demək olar ki üstdə meyvə var. Bəli, bəli. İndi bilmirəm meyvəni çəkim. Mövsüm baxımından indi ərik vaxtına gələ bilməzsiniz. Əriklərimizi gəlib göstərdim mən sizə. İnşallah çox böyük gözəl ağ əriklər olur. Buyurun bestika. Bu bestikada bu ailəsinə də tutmuşuq. Bəli. Yəni özümüz üçün. Yəni burada bu stolda, bu samvarda belə yəni bu şəraitdə çay içib insan necə yəni rahatlaşmasın? Necə yəni olan hər şey göz qabağındadır. Mən artıq şey demirəm. Hər şey göz qabağındadır. İnşallah indi baxanda izləyəcək də biləcək həqiqətən dediyim kimi var. Dediyim kimi var. Yəni İnşallah bu söhbətgahda endirimli qiyməti açıqlayarsınız. İnşallah. Onu sonda deyəcəm sizə. Sonda onu deyəcəm sizə. Onun barədə danışaq sonda. Hal-hazırda mən sizi evdən tanış edeyim, bağdan tanış edeyim sizi, həyətdən tanış edeyim. Sizə məlumat verim bunların hər birindən. Bunlar təzəkmişik, üzümlərdir. Qırağaya təzəkmişik bunları. Hı-hı. Üzümlərdir. İnşallah indi bunlar bilirsiniz daha sarmış kimi uzanırlar. Bəli. Bunlar indi ətrafını tutacaq. Bu da indi daha da gözəl verəcək bu. Bir ilə deyim, iki ilə deyim. İnşallah bunlar da daha bir gözəl verəcək həyətə. Buyurun, buyurun Hüseyin müəllim, buyurun daxilinə gələr. Bəli. Sonra ev birisi də mənə aiddir, yəni ki. Maşallah, nə genişliyi var. Tikişdə xüsusi, yəni ki, rol oynayır da bu evin mənə aid olmağı xüsusidir, yəni ki. Bəli, bəli, bəli. Evin girişin böyüklüyünü görsünüzlər, evin bu girişin böyüklüyüdür. Bəli. Ora qonaq otağıdır, çox böyük. Bu sağ tərəfdə isə gördüyünüz kimi mətbəxdir. Mətbəxdə yəni xüsusi gözəllik bir dənə bir şey var, istəyirəm onu. Bəli. Yəni səhər-səhər, daim gəlir, yəni səhər-səhər zaftırıq burada söz edirik. Bir başa burada söz edirik. Sizə bəlkə göstərmişdim, niyə evin iki dənə yəni üçün var? Yəni burada səhər-səhər bu çınar ağacının yanında bu zaftırıq eləməni də tam başqa bir gözəllik. Gözəl. Bu bağa bir başqa bir gözəllik qatan və bir dənə bu.
mutfağa bir başka bir gözellik atan ve bir dənə bu. Bəli. Yo, maşallah mətbəx çox genişdir. Mətbəx bəli, çox genişdir mətbəx olan bu arazi gördüyünüz kimi yəni istif oldu. Bura istif oldu. Bəli, istif oldu. Ve heyete çok güzel mənzara açılır. Bəli, buradan baxırsınız, bana heyete tamamen mənzarasını görürsünüz. Təbiyyətdir de. Büyük, büyük şişelerle, yani ki ev dikilidir. Yani heyeti görürsünüz, tamamen heyeti görürsünüz. Bəli. Yani gözelliği, ev içinde de gözelliği görmüyor. Heyetin gözelliği ev içinde görmüyor. Yer parket. Parketdir, bəli. Yer parketdir. Bir dənə bunun bərkliyinə baxın. Bəli, bəli. Sümük yani. Bəli. Çok ideal işlənilir, ideal işlənilir. Tamamilə doğrudur. Maşallah, geniş dəhliz var bəli, burada. Bəli, geniş, çok geniş dəhliz var. Yani bilirsiniz da, heyet tamamıyla kameralandı. Yani ki burada da koşmuşuz, burada bakmak olur. Bəli. Bura qonaq otağıdır. Bir dənə qonaq otağı bölüyünün bölüyünün bakar. Ay maşallah. Bura qonaq otağıdır, bəli. Yani dediğimiz kimi, əşyalarla hamısı bir yerdə olacaq. İnşallah ki, şəxsi əşyalar bir dənə də, yani olanlar. Çıxmaq şərtində. Bəli, çıxmaq şərtində. Kamin. Bəli, işlək, tam işləkdir. Gözəl. Və gözəl mənzərə. Bəli, mənzərəni evin içindən də yəni görmək mümkündür. Ev içində də gördüyünüz kimi, yəni ev içində yaşıllıq mövcuddur. Bax, bunlar hamısı yay qışı, yəni ki, bunlar hamısı yaşıl olaraq qalır. Əla. Hər zaman. Bizim məqamda hamam tuvalet də var, yəni. Sanitari qopşaq. Bəli. Bizim məqamda, yəni, hamam tuvalet mövcuddur. İkinci mətbəxdən tanış edeyim. Sonra ikinci mərtəbə 4 yataq otağı ibarətdir. 4 yataq otağı. Bəli, 4 yataq otağıdır. Bu 4 yataq otağına yəni ki bəli. Bir dənə də sanitar qovşağı buradadır. Sanitar qovşağıdır. Əla. Buyurun. Bu bir yatan otağımızdır. Bəli. Dediğim kimi her yatak otağından da yeni həyətin mənzərəsini görmək mümkündür. Bəli. Her yatak otağından. Bu bir yatak otağımızdır. Bu ikinci yatak otağıdır. İkinci yatak otağımız bəli. Buyurun. Gəlin bir dənə buradan mənzərəyə bir baxın. Ne güzel. Üçüncü yatak otağımız da buradır. Ve yine dediğim gibi, yine de geldik buna bir tane bakın. Yani evin otaklarının her birine yine hayatın mənzərəsini görmək mümkündür. Buyurun bakın. Bu ise 4 yatak otağımız. Geniş ve büyük. Yani bu otak xüsus olarak o bir otağın hamısından büyük bir otaqdır. Bu otağın adenli sanitar qoşulları da var. Bu adenli. Sonra bir dənə hissedirsiniz həyətdən gələn sərinliyi, həyətdən gələn meyvə ağaçlarının, nə bilim, çimələrin qoxusunu hissedirsiniz. Gözəl.
Yani gördüğünüz gibi o taplar hamısı genişti. Bir de bir otap tamamen çok büyük genişti. Yani şey, o adlenin bir otap. Bu bir başka manzara çıkıştı. Buyurun. Gel. Buyurun Sami Ali. Ha Eşkin Bey ne güzel. Çok maraklı bir mansar var burada. Başka bir güzellik var Sami Ali. Yani buranı çünatıya da yani istifade edemiyor olur. Böyle. Özü görürsen buradan bir başa. Böyle. Yani bura bağırdı. Böyle bağırdı stoyka. Böyle bağırdı. Gaz ve su. Yani. Su var orada. Böyle gaz ve su var yani. Güzel. Sami. Buradan şu mansardan deniz havasını tamamıyla hissedemiyor olur ve deniz de gördüğünüz gibi görünür. Böyle. Dediğim gibi böyle. Deniz. Denizi görürsünüz de deniz yani dediğim gibi görünür ve çok yakın mesafede deniz. 2 kilometre. Tamamıyla doğrudur. Eşkin Bey. Ali. Bu bağ evin senetleri hakkında bize məlumat verirdiniz. Senetleri var da size məlumat vereyim. Ev 331 kvadratdır. Hayat, torpaq 30 sot. Otosu. Bəli. Yəni bunlar tam sənədlidir. Tam sənədlidir. Evində çıxarışı və küçəsi, həyətdə torpağında küçəsi var yəni. Evdə propiskada olan adam var? Xeyr, xeyr, yoxdur. Əla. Çünki bir də kommunal xidmətləri haqqında da məlumat verərdiniz. Kommunal xidmətlər barədə sizə deyim, belə deyim, qazın sayğacı, suyun sayğacı, işığın sayğacı hamısı var. Kanalizasiya necə? Kanalizasiya var, mövcuddur. Var kanalizasiya. Bəli, var, var. Əla. Görədil stansiyasına yaxın olan ərazidə bura. Bəli, 300 metr. Nəqliyyat haqqında da bir məlumat verərsiniz. Nəqliyyat haqqında birbaşa sizə göstərmişdim arxa çıxış var orada. Arxa çıxışdan birbaşa çıxırsan, yəni Azadlıq metrosuna marşrut gedir. Bir də ki neçə nömrəli marşrutdur? 108. 108 nömrəli marşrut gedir. Bir də stansiya dəmir yol stansiyası 5 dəqiqə məsafədədir. 5 dəqiqəyə, yəni ki yaxınlaşırsan, əşyalar haqqında da məlumat verərdiniz. Yəni ki, daim gələ, yəni aid olan orada şəxsi əşyalar var, onlar götürüləcək. Amma qalan evin içində mebellərdir. Texnikada mebeldir. Bəli, bəli, bunlar qalacaq, bəli. Gözəl. Eşkin bəy, bu bağda təxmini nə qədər meyvə ağacı olar? Meyvə ağacı 200-dən çoxdur. Yəni sizə dediyim kimi də hər bir meyvə ağacı da yəni ki meyvə verir. Bəli. Yəni heç birdə cır meyvə yox. Hamısı təmiz calaq olunmuş meyvələrdir. Və təmiz olurdu belə, ondan başqa da ki, hamısına xüsusi yəni ki, xidmət göstərilir olur. Vaxt-vaxtında dərmanları vurulur, vaxt-vaxtında sulanır. Yəni ki, dediyim kimi də sizə, cavan ağaçlar da var, qoca ağaçlar da var. Necə qoca ağaçlar? Yəni ki, ev tikiləndə əkilən ağaçlar da var. Və özünüz də görürsünüz də, yəni havadan başqa, demə dedim sizə, hər zabor qırağı yolqara əkilir. Bəli. Yolqara ağaçlar əkilir. Özünüz bilirsiniz ki, bunlar xüsusi yəni ki, rol oynayır da bağda. Həyətin perimetr boyu hər 1 metrdən bir ağac əkilir. Yolka ağacı var deyəcəm. Özü də bilirsiniz, bu xüsusi rol oynayır da bu ağacın havanı təmiz saxlamağı və ondan əlavə də ki, həyətə girirsən, yəni bizim qohumlarımızdır, daim gəlir, bura gəlir, burada rahatlıq necə, havasının xüsusi havanın yəni, təmizliyini görürlər də. Yəni gələn qonaqlar da görür ki, havanın təmizliyini. Yəni ki, çöldə başqa bir hava var, içəridə başqa bir hava var. Tamamilə doğrudur. Yəni bu ağacların özündə başqa cür bir rol oynayır bu həyətə. Bu yolka ağaçlarının. Özü də görsün ki, təmiz, yəni ki, birbaşa hər bir metrdən bir yolka ağaç da çilib. Özü hamısı gününə qədər, yəni zabor 3 metrdən böyükdür. Ağaçlar ondan 2 dəfə böyükdür. Özünüz görürsünüz və... Elədir, elədir. Eşkin bəy, bir keçə əsas məsələyə, yəni qiymət məsələsinə. Bu bağ evi bizdə siftə 630 min manat bəli. Kimi, bizim Efsatram TV kanalında video kimi yayınlanmışdır. Eşitdim ki, bəs siz... endirim eləyirsiniz və o endirimi xahiş eləyərdim ki, açıqlayardınız. Biz endirim eləmişik. Endirim, yəni ki, mən sizə dedim, videonun sonunda dedim ki, qiymət deyəcəm, ev 520 min. 520 min manat. 630-dan 500-dən 110 min manat elə bil ki, endirim eləyirsiniz. Gözəl. Yəni, inanıram ki, Allah müştərisini yetirər. İnşallah, inşallah. Çünki çox gözəl bağdır. Çox sağ olun, çox sağ olun. Və izləyicilər mənimlə razılaşar. Sizin gəlməniz çox xoş oldu. Çox sağ olun ki, axır ki siz gəldiniz, yenə sizi bir daha gördüm mən. Yəni dediyimiz kimi də, yəni bağda göz qabağındadır. İnşallah hər zaman yolunuz üstə gələ bilərsiniz, qonağımız ola bilərsiniz. Var olun, çox sağ olun ki, gəldiniz, əziyyət çəkdiniz, haqqınızı alal edin. Bağda dediyim kimi, yəni necə deyərlər, cənnət bağı. Cənnət bağı həqiqətən mövcuddur, daim bunu yaradıb.
Bəli, Allah da ayınıza uzun ömür versin. Çok sağ olun. Doğrudan da çok böyle güzel, bağlı, bağçalı bir bağ evi yaradıb. Keyfiyyətli, yani tikil, her bir tikilişinde keyfiyyətli. Özellikle il boyda yaşamaq tam mümkün. Bəli, tam mümkün. Her şey, yani ki, stil istemidir, nə bilim, kondisioner istemidir, hamısı mövcuddur. Basenası, saunası, letni kuknası, qonaqlar üçün bestikası və belə şəxsi öz ailə üzvləri oturmaq üçün də bestikası. Gözəl, hər gözəl. Şey mövcuddur yani burada. Gözəl. Oldu İskin Bey, təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun, var olun. Oldu.